atanı böyük hesab edib onun sözündən çıxmamaq. Bəlkə bu da bizim konfliktimizin qarşısını alır. Necə düşünürsünüz? Demokratik prinsipləri biraz kənara qoymuruq ki? Əslində, İlqar müəllim də qeyd elədi. İndi məsələyə yanaşma tərzindən çox şey asılıdır. Mən belə başa düşürəm ki, bu həm şərqdə də olub, həm qərbdə də olub. O problemi sırf qərblə əlaqələndirmək biraz çətindir. Çünki söhbət insan faktorundan gedir. Söhbət ata ayrı statusdur, oğul ayrı statusdur. Əlbəttə, bunların həyata baxışı eyni ola bilməz. Aha. Oğul da ata olandan sonra atasına haqq qazandırır. Ata olmayana qədər ola bilər ki, atanın... Yəni, bu da sırf insanın psixologiyasıdır. Bəli, həyata baxışı ilə razılaşması, nə bilim, hansısa dəyərləri ilə razılaşması. Sadəcə, bu problem atalar və oğullar kontekstindən qoyulub. Bunu analar və qızlar kontekstindən də qoymaq olardı. Burada bir problem yoxdur. Hı-hı. Yəni, ana ilə də qızın fikirləri üst-üstə düşməyə bilər. Ta ki, o qız da ana olandan sonra bir çox məqamlarda düşünür ki, anam o vaxtı haqlı idi. Və yaxud atam o zaman düz demişdi ki, bu addımı atmasan daha yaxşı olacaq. Burada həm də daha çox təcrübə danışır. Söhbət elmdən gedmir. Ola bilər ki, övladın, oğulun elmi atadan çox olsun. Ancaq atanın həyat təcrübəsi şübhəsiz ki, övladdan çoxdur. Və bu, ömrün axırına qədər davam edir. Yəni, biz həyatın ilkin mərhələsində ata bizim üçün idealdır. Ata bizim üçün böyük bir obrazdır. Yəni, bizim atadan tələb etdiyimizi ata rahat şəkildə yerinə yetirə bilir. Artıq biz oxumağa başlayanda, məktəbə gedəndə, yuxarı siniflərdə ola bilər ki, tutaq ki, fizikadan bir sual verək ataya, ata ona cavab verə bilməsin. Və yeni yetmədi, bir xəyal qırıqlığı yaşayır ki, onun da bilmədiyi çox şeylər varmış. Ancaq həyatın bəlli bir məqamından sonra görürük ki, onun dedikləri həyatda öz təsdiqini tapmış məqamlardır. Bu problem yenə də deyirəm, şərqdə də olub, qərbdə də olub və bunun klassik forması artıq, belə deyək də, 19-cu əsrdə Turgenevin Atalar və Oğullar əsəri ilə aktuallıq kəsb eləməyə başladı və ədəbiyyatda bir xətt kimi öyrənilməyə başladı. Və onun da, o əsəri oxuyanlar bilirlər ki, təməl prinsipi nihilizm idi. Nihilizm də hərfi tərcümədə heç nə deməkdir. Və bu Turgenevdən gəlməmişdi. Bu, fransız maarifçiləri Yakobedən gəlmişdi. Və ondan sonra həmin xətti davam elədi, düzdür, eyni dövrə düşür. Schopenhauer-də də vardı, Nietzsche-nin özünün yaradcılığında vardı, 20-ci əsr Albert Camus-un yaradcılığı, Sizif haqqında mif əsərində tamamilə bu problemləri detallarına qədər izah etməyə çalışır. Yəni, burada atalar və oğullar problemi bu elə bir problemdir ki, bütün dövrlərdə bu aktual olacaq. Sadəcə baxır, mütəxəssis kimdir? Olacaq, harada biraz yumşaq gedəcək, məsələ bizim o da gərgin, bilirsiniz necə? İlqar müəllim, bu doğrudanmı özünü doğruldur? İndiki gənc nəsildən görüb götürüb öyrənən bizim yaşlı nəslin nümayəndələri varmı, yoxsa sadəcə bu elə ifadədir? Yox, fərd gərək o mərhələyə gəlib çıxa ki, gəlib ora qalxa ki, valideyn ondan nəsə öyrənsin. Və bu, belə deyək, yenə də biz istəməzdim məişətdən, baxaq, bu biraz təfəkkür məsələsidir. Bəli, övladdan öyrənən oğullar var. Nietzsche-nin məşhur bir, daha sonra atalar var üstündə, məşhur bir deyimi var, deyir ki, özündən üstün övlad dünyaya gətirə bilməzsənsə, niyə evlənirsən? Əgər dünyaya gətirəcəyin səndən üstün olmayacaqsa, o zaman inkişaf olmayacaq. Əgər bugün biz cəmiyyətin, bəşəriyyətin inkişafından danışırıqsa, bu nəyin hesabına olur? Söhbət həmin atalarla oğulların fikir ayrılığı və bu, belə deyək də, deyir, əksiklərin vəhdəti və mübarizəsi var. Bunlar söhbət bir-birini qəbul etməməkdən gedmir. Söhbət müzakirəyə bir mövzunun verilməsindən gedir. Lab, yəni də şərqlə qərbin müqayisəsində baxırıqsa, bizdən misal üçün lab ədəbiyyatın özünü götürsən, biri bir şeir yazanda, mütləq onu müqayisə edirik Nizami ilə, Füzuli ilə. Sanki onlardan böyük yazıcı şair yoxdur. Tamam, dəyərdilər, böyük örnəkdilər, böyük nümunədilər, ancaq o demək deyil ki, onlardan daha üstünlüyü gələ bilməz. Çünki bu fikrin özü yanlışdır ki, o həmin ədəbiyyatın irəli getməsinə mane olur. Qərbdə elə bir şey yoxdur. Yəni, tutaq ki,
Galilei varsa, Newton gələcək, ondan obiri gələcək. Biri obirini təksib edə bilər, sonda bəşəriyyət qazanacaq. Einstein gəldi, ümumiyyətlə bütün nəzəriyyələri arxa plana qoydu, dedi, mənim nəzəriyyəm keçərlidir. Bizdə sadəcə məişət səviyyəsində bu inkişafa mane olur. Bayaq qeyd olundu, tutaq ki, deyir, mən riyaziyyətə, əgər doğru anlamışamsa, belə çıxdı ki, evdən dedilər, mən evdə dediklərinə görə bunu öyrənmək istəmirdim. Bizə biraz, belə deyək də, baskı formasında var. Əlbəttə, mən bugün övladımla ünsiyyət quranda, danışanda, nə isə qabul etməyəndə, müqayisəni necə aparam? Mən sənin yaşında olanda belə deyildim. Ata oğlu ilə mübahisəsi empati qurur. Sən bu yaşda olanda mən atama cavab qaytara bilməzdim. Mən atama söz deyə bilməzdim. Mən evə qonaq gələndə danışa bilməzdim. Sən niyə danışırsan? Çünki o övlad da sabah ata olacaq, o da öz dövrü ilə müqayisələr aparacaq. Burada sadəcə bu müqayisədə biz zaman faktorunu unutmamalıyıq. Bu problem zaman ortaya girəndə çıxır. Baxır, biz harada müqayisələri aparırıq. Elə, misal üçün, ailə var, ata ilə övlad çox yaxşı bir-birindən ünsiyyətdədirlər, heç bir problem də yoxdur. Kifayət qədər belə ailələr var. Niyə? Onlar hər ikisi zaman kontekstini nəzərə alırlar. Ata fikirləşir ki, mənim dövrüm deyil. Yeni dövrdür və burada yeni övladlar, uşaqlar tərbiyə olunur. Və dində də vardır, deyir uşaqlar ata-analarından daha çox zəmanaya oxşayacaqlar. Biz zaman faktorunu nəzərə alsaq, düşünürəm ki, bu problemlər də çox böyük bir miqyasda həll olunacaq. Yəni, o bu da çəkindirib hər hansı bir problemi yarada bilər. Necə düşünürsünüz? Psixoloji tərəflər bu problemləri yarada bilərmi? Əlbəttə, bu yarada bilər. Belə götürək də, oğlu ata vəsilə olub da, yəni bu ondan törənən bir şeydir. Valideyndən söhbət gedə, indi ata var, ana var. Əlbəttə, hər bir, belə deyək də, indi dırnaq arası yaradan istəyər ki, yaradılan onun böyüklüyünü qəbul eləsin. Ata istəyəcək ki, oğul ondan hesablaşsın. Ata istəyəcək ki, faydalı olsun. Yəni, tutaq ki, övlad bir işi görürsə, fərqi yoxdur, məişət zəminində, bilmirəm, iş zəminində, bunu gedib atası ilə məsləhətləşərsə və ata özünü bu işdə faydalı görərsə, sonda yenə də qərarı övladın ötəsinə buraxacaq. Burada söhbət bir insanın faydalı olmağından söhbət gedir. Ata olsun, ana olsun, onlar hər zaman ömürlərinin axırına qədər özlərini faydalı görmək istəyərlər. Və onlar faydalı gördükləri təqdirdə, mən düşünürəm, bu problemlər də olmayacaq. Qaynana özünü faydalı görəndə gəlinlə problem yaratmaz. Əgər faydalı görməsə, müxtəlif formada problemlər yaradacaq və onun həlli etməyə çalışacaq, dolayısıyla özünün lazım olduğunu göstərmək istəyəcək. Bayaq İlqar müəllim qeyd elədi bu qərb yanaşması ilə bağlı. Məsələ burasındadır ki, qərb bu mərhələni keçdi. Bəli, şərqin mənəvi tərəfləri həmişə güclü olub. Bu danılmaz bir məqamdır. İstər Hind fəlsəfəsi, istər Çin fəlsəfəsi, istər İslam fəlsəfəsi, müsəlman şərqinin fəlsəfəsi həmişə güclü olub. Ancaq ki, yeni dövrün özünün də tələbləri var. Bəli, burada ünsiyyət problemi var. Tərəflərin ünsiyyətdən dolayı bir-birini anlamaması və bunun fonunda depressiyanın yaranması, qeyd olunan tutaq ki, suisidal halların yaranması gətirib çıxarır. Və tarixdən Babil faciəsi olub. Babil faciəsi necə oldu? İnsanlar bir-birini anlamama səbəbindən yanğın baş verdi və böyük bir fəlakət baş verdi. Dolayısıyla insan insanı anlamadığı təqdirdə psixoloji problemlər yaranır və bunun aradan götürülməsi istiqamətində cəhdlər də var və uğurlu cəhdlər də var bugün üçün. Tutaq ki, belə götürək, əgər dövrlərə bölürüksə, modernizm vardı, postmodernizm vardı. İndi daha üst bir şey düzəltmək istəyirlər. Qərb, bugün, bilmirəm, qərbin ideologiyasına baxanda, onlar tarixi keçmişə qayıtmağa bugün üstünlük verirlər. Yəni, dəyərləri qabartmaq. Avropa ölkələri bugün dəyərləri önə çıxarmaq istəyir ki, bu problemlərdən sığortalansın. Bugün Azərbaycanda biz niyə deyirik ki, dəyərlər qabardılmalıdır? Bu dəyərlər önə çəkilməlidir və inkişaf xətti milli mənəvi dəyər üzərindən formalaşmalıdır. Çünki etnopsixologiya burada nəzərə alınmalıdır. Əgər biz etnopsixologiyanı nəzərə almasaq və bu konsepsiya
milli mənəvi dəyərlər üzərində formalaşmasa, irəlidə böyük fəlakətlər olacaq. İstər boşanmalar olsun, istər ailə daxili konfliktlər olsun, istər valideyn-övlad münasibəti olsun. Bunun qabağını almaq üçün qorulan konsepsiya, mən düşünürəm ki, bizim milli mənəvi dəyərlərə söykənməlidir, bizim şifahi və yazılı ədəbiyyatımıza söykənməlidir və oradan bəli, Yonqun arxetipləri var bundan bağlı, o oraya istinad eləməlidir. Deyir, yeni onu dolmuş köhnədir. Elnur mənim bir maraqlı məsələyə toxundu. Bizim bir çox hallarda problemimiz tək bir. Elnur və siz eşidək. Gənclərə əslində biraz məsləhət böyükdir. Düzdür, bu özü də şərqdən qaynaqlanan bir şeydir. Şərq həmişə məsləhət verməyi xoşlayır. Və bunun yaxşı tərəfləri də nədir? Sırf mən gənclərə tövsiyə edərdim. Bundan bağlı qabusnama əsəri var. Qabusnamada bir atanın söhbət səlahiyyət sahibi olan bir atanın övladına olan tövsiyələri orada əksini tapır. Hətta orada qeyd edir ki, sən bunu qəbul edə də bilərsən, etməyə də bilərsən. Əsas budur ki, bundan faydalanan insanlar olacaq. Mən gənclərə, daha doğrusu yeni etmələr də görürəm burada, oxumaq, mütaliə etmək və hər zaman obyektivliyi qorumağı tövsiyə edirəm. Elə nöqtə ola bilər ki, ata da məsələyə bir tərəfli yanaşa bilər, elə məsələ ola bilər ki, övlad da məsələyə bir tərəfli yanaşa bilər. Və mən düşünürəm ki, bizi bu situasiyada xilas edəcək milli mənəvi dəyərlər və möhkəm elmi zəmin. Bunların vəhdəti bizi uğurlu gələcəyə aparacaq. Mən bunu tövsiyə edərdim. Nə milli mənəvi dəyərlərdən qopsunlar, nə də oxumaqdan dayansınlar. Hər ikisini birləşdirsələr, böyük bir gələcəyin şahidi olacaq. Təşəkkür edirik. Alqışlayaq. Ümumi bəyə təşəkkür edirik.